Dəyərli izləyicilər, salam. Bugün sizi Grand Həyat Yaşayış Kompleksindən salamlayıram. Sizə yeni satışa çıxmış 3 otaqlı bir mənzil təqdim edirəm. Bura dəhliz və mənzilimizin qonaq otağı və mətbəxidir. Qeyd etdiyim kimi 3 otaqdır. 3 otağa düzəlib, kuxuna studiya bir mənzildir. Tam əşyalı bir mənzildir. Onu da qeyd edim ki, təmirdən sonra yaşayış olmayıb. Və təmir çox keyfiyyətli bir təmirdir. Burası isə yataq otağıdır. Qarşısı şəhərə, dənizə baxır. Yəni balkonu, bütün otaqlar. Burası isə digər yataq otağıdır. Bəyənib paylaşmağı unutmuruq. Dəstək oluruq, zəhmət olmasa abunə olaq ki, yeniliklərdən, daha maraqlı və yeni mənzillərdən məlumatınız olsun. Bura isə sanuzeli, hamam tualeti. Bəyənib paylaşdığınız üçün təşəkkürlər, şərhlər gözləyirik.